Uzun illərdir dünyanın bir çox ölkəsində alovlanan meymun çiçəyi xəstəliyi son zamanlar təhlükəli vəziyyət almağa başlayıb. Meymun çiçəyi nadir bir virusdur. Əlamətlərinə görə su çiçəyi xəstəliyinə bənzəyir. Araşdırmalar göstərir ki, 2024-cü ildə xəstəliyin qeydə alınmış hallarının sayı ötən ilin göstəricilərindən 2 dəfə çox olub və bu xəstəlik sağlamlıq üçün ciddi təhlükə olaraq qalmaqda davam edir. Mövcud vəziyyətlə bağlı infeksionist Mərdən Əliyev bildirir ki, meymun çiçəyinin digər viruslardan fərqləndirən cəhət təməs yolu ilə keçməsidir. Mərdən Əliyev virusla bağlı ölkəmizdəki vəziyyətə də aydınlıq gətirib. Meymun çiçəyi xəstəliyi yeni xəstəlik deyil, əslində uzun illərdir mövcuddur və Afrika bölgəsinin endemik xəstəliyidir. Yəni, bu xəstəlik Afrika bölgəsində hər zaman müşahidə olunur. Son 2 il ərzində meymun çiçəyi xəstəliyi artıq yayılmaqda davam edir. 2 il öncə yoluxma sürətli baş verirdi, sonra azalma müşahidə olundu. İndi isə yenidən meymun çiçəyi xəstəliyinə yoluxmada artım müşahidə edirik. Bu xəstəlik təmas yolu ilə əsasən yoluxur. Hava yolu ilə çox yoluxmadığı üçün bu xəstəlik koronavirusda olduğu kimi epidemiya törətmə potensialına malik deyil. Avropa ölkələrində müəyyən əsasən də orada partilər olur, müəyyən tədbirlər olur. Təmas yolu ilə orada ona görə yoluxma sürətli baş verir. Azərbaycanda bunun yoluxma ehtimalı yoxdur, amma təbii ki, o ölkələrdən bura tək-tək hallarda gələ bilər. Bu, təmas yolu ilə yoluxduğu üçün sadəcə olaraq xəstə şəxslə təmasda olmamaq lazımdır. Xəstə şəxsi necə müəyyən etmək olar? Xəstə şəxsin əlinə, üzünə baxdıqda biz onun xəstə olduğunu asanlıqla müəyyən edə bilirik. Alimlərin araşdırmalarına görə bu virus ilk dəfə meymundan aşkar edilib və 1970-ci ildən bəri 10 Afrika ölkəsində epidemiya şəklində yayılıb. 2003-cü ildə isə Amerika Birləşmiş Ştatlarında insanlara çöl itlərindən keçməklə qeydə alınıb.